Mən Heydarov Firuz, artıq 4 ildir ki, Real Madrid komandasına azarkeşlik edirəm. 2009-cu ildə Real Madrid Zaragoza oyunundan sonra bu komandaya qarşı məndə rəğbət oyandı. Real Madridin heyətində mənim ən xoşladığım oyunçular Cristiano Ronaldo, Benzema, Özil və Pepe-dir. Cristiano Ronaldo böyük oyunlarda demək olar ki, bütün məsuliyyəti öz üzərinə götürərək inanılmaz qollara imza atır. Kərim Benzema isə verilən asistləri gözəl yerinə yetirərək onları qola çevirir. Mesut Özil bir playmaker olaraq bütün forvatlara mükəmməl paslar çıxardır. Pepe isə inamlı müdafiəsini örə xoşuma gəlir. Əsasən onu Anti-Messi adlandırırlar. Son vaxtlar Real Madridin Çempionlar Liqasının qalibi olmamanın səbəbi məncə sadəcə bəxtsizlikdən irəli gəlir. Bəli, mən futbolçu olmaq və Ronaldoya bənzəmək istəyərdim. Bütün Real Madrid azarkeşlərinə uğurlar arzulayıram və inanıram ki, bundan sonra komandamızı daha yüksək pillələrdə görəcəyik.